Ağlıma bir fikir geldi. Sen gerek benim dersimi mütləq verəsən. Mən ömrümdə hiç razı olmaram ki, mənə görə sənin adına söz gəlsin. Ancaq elə eləməli ki, Murad, nə şiş yansın, nə də kebab. Özün başa düşürsən də. Gəl bir fənd işlədik, Murad. Daha elə yerimdən yortarsan ki, ölə beləmirmi, yazığım axı. Hardan? Ayağımdan. Ayağımdan vurarsan, heç də olmaz, Murad canı. Özün yaxşı işçisən, kollektiv deyancək dalında, hə, necədir? Uzaqbaşı bir il, il yarım verərlər. Bir kəli şərti verdilər, hə? Bilmək olmaz da qərdişim. Sən də canım qutarar, mən də rahat olaram, hə, necədir? Birdən ayağa dəymək... Dəgər, nöş deyilmi? Nə var orada, nə var orada? Dəgər, cəmaatın da ağzı yumlar, başa düşdüyün, bir daş altta, bir daş üstə.